Çox təəssüf ki, bugünə qədər də Bakı şəhərinin ayrı-ayrı rayonlarında yaşayan, eləcə də Respublikamızın ayrı-ayrı rayonlarında yaşayan bir sıra şəhidlərimizin adları hələ də əbədiləşdirilməyib. Amma bunun üçün imkanlar çoxdur. Rayonlarımızda boş küçələr çoxdur. Və bəzi küçə adları var ki, ümumiyyətlə nəyi ifadə etdiyini heç anlamırıq. Məsələn, şəhid ailəmiz gəlmişdi, müraciət edirdi. Şəhidimizin yaşadığı küçənin adı Binəqədi rayonunda İzlivnoy adlanır. Bu İzlivnoy nə deməkdir, heç kəs başa düşmür, amma rəsmi adı bu küçənin bir daha vurğuluyuram budur. İkinci, məsələn, Binəqədi rayonunda küçənin adı gedir Rezervuar, Stroy Detal, İkinci dəmir yol, üçüncü dəmir yol, birinci tre 15-ci sıra küçələri, Varovski, Xutor, Yasamalda 7-ci Sallaxana küçəsi, Nəsimidə 22-ci darə, Kərpiç, 7-ci Svertlov, Todorski, Dragol və s. Bunları saymaqla bitməz ki, bu küçələrin adlarını nəyə etibar elədiyini başa da düşmək olmur. Ona görə düşünürük ki, bu məsələyə hörmətli Əli müəllim, inanırıq sizin rəhbərliyinizlə baxılacaq və bu ailələrimiz hamısı bu belə deyək, arzularına çatacaq və biz də o arzumuza çatacağıq ki, çünki biz də istəyirik ki, bütün şəhidlərimizin adı Ali Başkomandanımızın dediyi kimi əbədiləşsin. Bu ailələr üçün də önəmlidir.